Azərbaycan Dövlət Neft və Sənaye Universitetinin nəzdində fəaliyyət göstərən Azərbaycan-Fransız Universitetində Frankofon Karyera Mərkəzinin açılışı olub. Ali təhsil müəssisələrində oxuyan fransız dilli tələbələrin şəxsi inkişaf və karyeralarına dəstək məqsədi ilə yaradılan mərkəzin açılışında Frankofon Universitetlər Agentliyinin mərkəzi və Şərqi Avropa üzrə regional direktoru Muhammed Ketata iştirak edib. O bildirib ki, dünya üzrə 50 belə karyera mərkəzinin açılması planlaşdırılır. Frankofon Karyera Mərkəzi onu göstərir ki, biz Azərbaycan gəncliyinə böyük önəm veririk. Bu mərkəz vasitəsilə yalnız paytaxt deyil, Azərbaycanın bütün bölgələrindəki tələbələr karyera imkanları ilə bağlı məlumatlar əldə edə bilirlər. Tələbələrin buraxılışdan sonra iş tapmaları Azərbaycan miqyasında və yaxud da dünya miqyasında faktiki olaraq indi də problem deyil idi. Ancaq indi Frankofoniya mərkəzinin, karyera mərkəzinin açılmasında bu imkanlar qat-qat artır və insanlarımızın daha keyfiyyətli iş tapması üçün şərait yaranır.